içinden hansı manyak diye. Lap ele içer lap orada kanyak diye. Lap içer orada lap ele içer 100 gram kanyak diye. Göreyim ben inen hansı manyak diye. Göreyim ben inen ne zaman yak diye. Lazım olan içer ele kanyak diye. Lazım olan içer ele kanyak diye. Kəranı səyahət eləyər, yaxşı deyər, sözünə qənaiyyət eləyər. Sən elə bilmə, sözünə qənaiyyət eləyər. Mən deyərəm, Namiq müşayiət eləyər. Rəqqədə çıxı, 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 deyər. Rəqqədə çıxı, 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 deyər. Görək məni ilə nə zaman yax, deyər. Lazım olsa, laf içər, kanyak, deyər. Aydın bugün mənim önümdə durursa, ipini boş bıraxanda qudurursa, rakka çıko çikonu bacarırsa, oturup orada tutar mənə tak deyər, oturup orada tutar mənə tak deyər. Görək məni ilə nə zaman yak deyər, görək mən içər elə kanyak deyər, lazım olsa içər elə kanyak deyər. Aydın olubdu Namiqin aşiqi, meyhananın mənəm əsl sadiqi. Aydın əmi döysə bu gün Namiqi, Aydın əgər döysə bu gün Namiqi. Aydın əmi məni eləyib məh deyər, Aydın əmi məni eləyib məh deyər. Görək məni ilə hansı maniyyat deyər, görək məni ilə nə zaman yaq deyər. Qışqırma səsdən masallı gəlibdi, qışqırma səsdən masallı gəlibdi, telinə çəkibdir sığallı gəlibdi, aydın yenə şürkə hallı gəlibdi, çətin düşsə dodağına suçnaq deyər, çətin düşsə dodağına suçnaq deyər, ritmi tutar tutar gözəl tak deyər, görüm mənimlə hansı manyak deyər, görüm olsa içə içə kanyak deyər. Namiq mənim nəsən şirin kalamdi, aydını gördün əvvəlcə salamdi. Namiq bir ruski yazıçın adamdi, Namiq ruski bir yazıçın adamdi. Söyüş söysə eşşəyə eşşak deyər, döyüş söysə eşşəyə eşşak deyər. Namiq mənimlə nə zaman yak deyər, lazım olar isə isə qan yak deyər. Erişəni də qoş özümə et dəstəlik, azdırsa birini də götür üstəlik. Qorxudan aydın tutacaq xəstəlik, həkmə getsə diagnozunu rak deyər, həkmə getsə diagnozunu rak deyər, təbi gəlsə içə içə kanyak deyər. Namiq səndə vardır sara jeniye, bayram edir sənə dala jeniye, bayram edir sənə dala jeniye, aydın qurar bana da pala jeniye, aydın qurar sənə də pala jeniye, sənə də ən birinci şüstirak deyər, sənə də ən birinci şüstirak deyər, görək məninlə nə zaman yak deyər, lazım olar içə içə qan yak deyər. Elə deyərəm ki, bir kolda qalarsan, istirelkası da nolda qalarsan, sən elə şüstüraqsan, yolda qalarsan, avtoritet vırar polunu bak deyər, avtoritet vırar polunu bak deyər, tutarımının ağzını suçnaq deyər. Mənim görürsən necə söhbətim var, meyxana aləmində ləzzətim var, aləm bilir mənim elə qüvvətim var, tək deyərəm məni ilə avşaq deyər, tək deyərəm məni ilə avşaq deyər, görək məni ilə nə zaman yaq deyər. Lazım olar içə içə kanyak deyər. Yaxşı düşən sözündə lağlaq olmaz, aydını tanıyıram üzmə ağ olmaz, 50 nöqsanı olan apşaq olmaz, 50 nöqsanı vardı apşaq olmaz. Namiq mına uruçan durak deyər, Namiq mına uruçan durak deyər, tutar bugün yaxşı ritim tak deyər. Namiq deyər meyxananı güşədən, danışan şüşdə gözəl əndişədən, çəkərdən karanqa bomba məşədən, sonra mənə gəlirdi qalab nəq deyər, mən sonra gəlirdi qalab nəq deyər, lazım olar içə içə kanyak deyər, görək məni ilə nə zaman yak deyər. Aydına bax maska olubdu maska, körpə uşaq verim ağzına soska, köynəyi və mən salaram paloska, bütün şürük aydına maryak deyər, bütün şürük aydına maryak deyər, tutar bugün yaxşı ritim tak deyər. Ha bayram kulaklarıma deyir söz sənə, meyxana ilə sözü getirir tez sənə, belə deyərəm meyxananı düz sənə, açı verməsəydirlər elə söz sənə, aydın eyliyər səni tiktak deyər, aydın eyliyər səni tiktak deyər, görək məni ilə hansı manyak deyər, görək məni ilə hansı manyak deyər. Sən yanlılar
demiş uje caydına. Mən sayaram bilsən məni saydına. Elə günə salaram bugün aydına. Şaşar xırdalana ispitak deyər. Şaşar xırdalana da ispitak deyər. Tutar bugün yaxşı ritim tak deyər. Meyhanede tonni, aydın boyu kır senefe zakonni. Nami gün beziyerem bidir fasonni. Bakar güzgüye özne palyak diye. Bakar güzgüye özne palyak diye. Görey meni ile ne zaman yak diye. Çetin sıkarsan aydın sen meni. Ola bilmersen bu menanın teni. Ben de aydın ile beziyerem seni. Nami kıvırar parmağı vallah diye. Nami kıvırar parmağı vallah diye. Çetin benimle bu yuman yak diye. Şemşi de oradan Namiq'e söz deyər, aydın sözün ömrü boyu düz deyər. Cemaat da buradan sözü izleyər, aydın emreşe mənalı söz deyər. Şemşir olmasa Namiq bırak deyər, Şemşir olmasa Namiq bırak deyər. Görey məni ilə hansı manyak deyər, lazım olsa içə içə kanyak deyər. Nə günə qalmışsan əlimdən açarsan, hələm qəliz qafiyələr açarsan. Elə deyərəm xırdalana uçarsan, hamı sənə təyarə laf yak deyər, hamı sənə təyarə. Yara soruk yak diyer, ham senet teyare soruk yak diyer, ele diyer amını tutar suçmak diyer. Şemşir sənə sözler ötürsün teki, çekkinen özgürsün seni tembeki. Sənə verərəm Namiq tutlu tiryeki, olmadı bak bunda bir amyak diyer. Bunda lezzetli değil amyak diyer, lazım olar söz diyer kanyak diyer. Görey məni ilə ne zaman yak diyer, lazım olar içə içə kanyak diyer. Dünya qəmi əskilməyir belimdən, məni aydın tərpətməyin yerimdən, məni aydın tərpətməyin yerimdən. Nə qədər sağdı alın bunu əlimdən, ax birazdan tutar onu infak deyər, ax birazdan tutar onu infak deyər, çətin bugün meyxana manyak deyər. Namiqin bu mehində yoxdur düzü, ömrü boyu olmayıbdır mövzüzü. Cəmaat da kör deyil görür gözü, qafiyyə girmədi infak sözü, qafiyyə düşmədi infak sözü. Sözün yaxşısın həmşə bacaq deyər, həmşə sözün yaxşısın bacaq deyər. Lazım onlar içə içə kanyak deyər, lazım onlar içə içə kanyak deyər. Bizi dostlar eyliyir müşahidə, hamısı dönüb meyxanamıza şahidə. Vüsal məni oxşadı Ceyvahidə, sənə də tələbəm kraynak deyər. Sənə də laf tələbəm kraynak deyər, sənə də laf tələbəm kraynak deyər. Namiq həmişə soraq-soraq gedibdi. Mən o olan toya nahaq gedibdi. Bir dəfə nemeslərə qonaq gedibdi. Qorxuram ki gələr qudən tak deyər. Qorxuram ki gələr qudən tak deyər. Görey məni ilə nə zaman yax deyər. Lazım olar içə-içə kanyak deyər. Səni bəyə eyliyirəm padarka, lab istəsən verərəm inamarka. Səni hacıya eyliyərəm sıvarka, hamı mənə sıvarşama sak deyər. Hamı mənim sıvarkama sak deyər. Tutar bugün aydını suçnak deyər. Tutar bugün aydını suçnak deyər. Sağ ol aydın. Sən də tutsun da suçnak deyər.